Gəlin belə bir maraqlı tənliyə baxaq və həll etməyə çalışaq. İlk öncə ilk 3 həddi sadələşdirməyə çalışırıq. X kvadratı üzərinə gəlsin 6xy belə parçalayaq. 2xy üzərinə gəlsin 4xy üzərinə gəlsin 8y kvadratı. İlk 2 həddə ortaq x var, çıxartdıq. X plus 2y üzərinə gəlsin. Burada 4y var. X üzərinə gəlsin 2y. Yəni vuruqlara ayrılma forması x üzərinə gəlsin 2y vurulsun, x üzərinə gəlsin 4y-dir. İndi 3x üzərinə gəlsin 6y-də də ortaq 3 var. 3-ü çıxarsaq x plus 2y bərabərdir 2-yə. İndi bunlarda ortaq hansı vuruq var? X plus 2y. İndi bu zaman onu mötərizə xaricinə çıxara bilərik. Bu zaman qalacaq x plus 4y plus 3 bərabərdir 2. 2 sadə olduğuna görə, yəni 1 vurulsun 2 şəklində yazıla bilir yalnızca. Deməli, buraya 1 olacaq, bura 2 ya da bura 2, bura 1. Yəni x plus 2y 1 və x plus 4y plus 3 mənfi 2 isə x plus 4y mənfi 1 olacaq. Deməli, bunu həll eləsək, tərəf-tərəfə çıxsaq, 2y-dən 4y çıxsaq, mənfi 2y 2-dir, y mənfi 1-dir. Deməli, x-dən 2 çıxdıq, 1 elədirsə, deməli, x-imiz 3-dür. Baxın, bir həllimiz buradan çıxdı. İndi ikinci həllimiz də var, təbii ki, ona da baxırıq. Deməli, ikinci halımız odur ki, x plus 2y-imiz olmalıdır neçə? 2. X plus 4y də olmalıdır nə? Mənfi 2. Tərəf-tərəfə çıxsaq, mənfi 2y 4-dür, y mənfi 2-dir. Y mənfi 2-dir, gətirib burada yerinə qoysaz, x-i də burada neçə tapırıq? 6 tapırıq, səhv eləmirəmsə, bəli, düzdür. Deməli, ikinci həllimiz də budur. Deməli, son olaraq yekunlaşdırsaq, x, y həllərimiz olacaq 3, mənfi 1 və 6, mənfi 2. Əgər faydalı oldusa, kanala abunə olub, videonu like eləməyi unutmayın.